Bir gün sosial şəbəkələrdə heyran edici bir gənc xanımın səhifəsinə rast gəldim. Xədicə Rəhimova məni təkcə zahiri görkəmi ilə deyil, həm də inanılmaz daxili gücü ilə valeh etdi. O artıq 6 ildir ki, sümük xərçəngi, osteosarkoma ilə mübarizə aparır. Bu xəstəlik səbəbindən Xədicə ayağının amputasiya olunması məcburiyyəti ilə üzləşsə də, belə bir sınaq belə onu sındırmayıb. O bir çoxları üçün əsl cəsarət nümunəsinə çevrilib. Xədicə öz səhifəsində ruh yüksəkliyini və sarsılmaz inamını açıq şəkildə nümayiş etdirir. Hazırda protez vasitəsilə hərəkət etməsinə baxmayaraq, o aktiv həyat tərzi sürür, model qismində ziyafət libaslarını cəsarətlə reklam edir. Bu səmimiyyəti və cəsarəti gördükdə dərhal anladım. Növbəti müsahibəmin qəhrəmanı məhz Xədicə olmalıdır. Xədicə xanım, salam. Salam. Xoş gəlmisiniz. Zəhmət olmasa bizə biraz özünüzdən danışardınız. Xoş gördük. Çox təşəkkür edirəm məni dəvət etdiyiniz üçün ilk öncə. Mən Xədicə Rəhimova, 20 yaşım var. Kooperasiya kollecinin məzunuyam. Özüm Gəncədə anadan olmuşam. Hal-hazırda xərçəng xəstəliyi ilə mübarizə aparıram. Əlavə olaraq Suismed ortez və protez mərkəzi var. Orada praktika görürəm. İşçi olaraq, yəni tam qeydiyyatda deyiləm. Sadəcə praktikaya gedirəm, gəlirəm və orada belə deyim də biliklərimi, protezlə bağlı biliklərimi artırıram. Sağlamlığınızda nəyinsə qaydasında olmadığını ilk dəfə nə vaxt hiss etdiniz və diaqnozun qoyulma müddəti necə keçdi? Amputasiyanın zəruri olduğunu öyrəndiniz, nələr yaşadınız? İlk öncə bunu qeyd edim ki, mən 2020-ci ildə müharibə ayları idi. Hətta o zaman yəni hiss olundu ki, ayağımda axsama baş verdi. Biz də düşündük ki, bir həkimə müraciət edək. Çünki bir ay gözlədik, keçmədi. Mama da toxunanda görürdü ki, orada təxminən bir ceviz boyda bir şiş görsənir. Yəni biz düşünmədik təbii ki də. İlk öncə həkimə müraciət edəndə rentgen istədi. Rentgendə diaqnoz səhv qoyuldu. Sonra təkrar biz Gəncədə oldu bu proses. Sonra təkrar Bakıya gəldik. Ortoped travmatoloqlar həmin vaxtı cəbhə bölgəsinə ezan olunmuşlar deyə təəssüf ki, Bakıda çox da ortoped travmatoloq qalmamışdı. Sonra bir özəl xəstəxanada bir doktor var, ona müraciət elədik. O qeyd etdi ki, rentgenə baxanda dedi ki, xərçəng xəstəliklərinin növlərini qeyd etdi. 2 dənə növ qeyd etdi. Xərçəng olduğumu, xərçəngin növlərini sadəcə valideynlərimə dedi doktor. Yəni mən hələ bilmirdim. Sonra valideynlərim qərar verdi ki, Türkiyəyə gedək, orada müalicə alım. Mən Türkiyədə bildim xərçəng olduğumu. Doktor demişdi ki, Türk doktoru demişdi ki, sadəcə kimyoterapiya alacaqsan, əməliyyat olunacaq, sonra təkrar kimyoterapiya alacaqsan və inşallah hər şey qaydasında olacaq. Yəni ayağım amputasiyasına bağlı heç bir şey qeyd etməmişdi. Mən 2021-ci ildə mart ayında ilk dəfə ayağımdan əməliyyat oldum. Ayağım onda üzərimdə idi. Yəni sadəcə deformasiyalı ayaq idi, düşük ayaq olaraq qalmışdı. Türk dilində belə qeyd olunur. Sonra təkrar kimyalar aldım. 6 kurs kimya aldım əməliyyatdan öncə, sonra 14 kurs kimya təkrar aldım əməliyyatdan sonra. Təxminən 3 ay ki, Azərbaycana geri dönmüşdük. Hətta 1 il 8 ay necə Azərbaycanın həsrətini çəkirdim. Yəni onu sözlə ifadə edə bilmərəm. Çox arzulayırdım, çox xəyalım var idi ki, inşallah nə vaxtsa hər samolyot gələndə fikirləşirdim ki, inşallah bir vaxt biz də onun içində sadəcə geri dönəcəyik Azərbaycana, vətənimə. Sonra elə oldu ki, gəldik, 1 il 8 ay təxminən deyəsən müalicə aldım. Sonra gəldik Azərbaycana. Elə 3 aydan bir kontrolə düşməli idim də, müayinə olunmalı idim. PET-CT-yə düşürdüm, bütün bədən tomoqrafisi. Elə 3 ayda gəlmişdik ki, Azərbaycana, sonra təkrar vaxt çatdı, geri döndük. Geri dönəndə bildik ki, təkrar yaranıb ayaqda, metastaz veribdi. Hətta 2 dənə şiş var idi ayaqda. Onda təəssüf ki, qeyd etdilər ki, bu ayaq artıq amputasiya olunmalıdır. Çünki ayağı saxlasaq, ağciyərlərə metastaz verəcək və oradan da beyinə qalsa, təəssüf ki, səni yaşada bilməyəcək. Yəni, səni yaşatmaq üçün ayağından vazgeçməlisən. Mən onu ilk dəfə eşidəndə, metastaz eşidəndə bilirdim ki, ayağım amputasiya olacaq, bilirdim. Sadəcə doktorlar hələ valideynlərimə demişdi, mənə deməmişdilər. Mən mama telefonla danışanda eşitdim ki, ayağım amputasiya olacaq. Yəni, çox belə pis depressiyaya düşmədim. Sadəcə düşündüm ki, kimyalar heç sevmirəm. Kimya almaq həyatımda ən nifrət etdiyim şeydir.
Ona görə düşündüm ki, ayaqdan vaz keçmək daha məntiqlidir, nəinki bütün ömür kimya almaq. O motivasiya ilə özümü toparladım. 2022-ci il iyul ayının 29-da amputasiya olundu ayağım. Yəni o günü düz ağlayaraq girdim əməliyyata, çox yaxşı xatırlayıram. Hətta bir ümid, çox belə cüzi belə bir ümidlə girmişdim ki, bəlkə bir ümid ayağı ilk öncə dedilər ki, açacağıq, baxacağıq, əgər ayağı xilas edə bilsək, eləyə biləcək, amma yox, amputasiya olunacaqdı. Yəni yenə o sözə görə də bir ümidlənmişdim. Amma təəssüflər olsun ki, ayağım amputasiya olundu və mən o əməliyyatdan ayılandan sonra İlk öncə ayağım fantom ağrısı var da, amputasiya olanlar, hətta qazilərimiz də qeyd edir ki, kəsilən ayaqdır, qoldur, fantom ağrısı hiss olunur yəni. Mən hal-hazırda ayağım görüntü olaraq dəmirdir, amma mən bunu bir bədən üzvü olaraq hiss eləyirəm ki, mənim ayağım var. Ayağımı hiss elədim, yəni o əməliyyat yaşıl rəngdə olur, hətta onların örtüsü. O əməliyyat örtülərinin arasında ayağıma başladmaqdan. Bu bir ayağımı gördüm, belə qaldırdım, gördüm ki, hə, o ayağımı gördüm. Amma bu bir ayağımı hiss elədiyim üçün axtarırdım yəni. Hətta gözüm çox bulanıq idi, narkozdan ayılmışdım deyə. Sonra bu ayağımı gördüm ki, yoxdur. Çox belə bulanıq xatırlayıram ki, yoxdur. Belə pərdə, sanki bir gözümün önündə pərdə var idi. Ondan sonra belə çox qəribə şəkildə bir çəkdim ki, yəni bitdi hər şey. Yəni belə motivasiya şəklində bitdi, həyat bitdi deyil. Sadəcə xəstəliyim bitdi, hər şey. Düşünmüşdüm ki, yanlış düşünmüşəm, amma inşallah ki bitər. Ondan sonra heç xatırlamıram ayağıma görə ağladığımı. Heç vaxt xatırlamıram ki, niyə ayağım yoxdur. Hər kəsin ayağı var, hər kəs istədiyini eləyir dediyimi də xatırlamıram. Çünki Allaha qurban olum, həqiqətən o qədər mənə asanlıq, o qədər mənə güc, kolaylıq yaradır ki, yəni mən heç xatırlamıram ki, ayağım yoxdur mənim. Yəni ayağımı görməsəm, baxmasam bilmirəm ki, mənim ayağım yoxdur. Ondan sonra təkrar kimya aldım. Və hal-hazırda da qolumda var, 6 dənə şiş var. İndi qolumun amputasiya olunma riski var. İndi onunla belə deyim, çabalayırıq ki, inşallah ki amputasiya olunsa da, olunmasa da özümü hazır etmişəm amputasiya olunmasına. Amma inşallah ki elə bir şey olmaz. İnşallah sizin üçün ən yaxşısı olar, xeyirlisi olar. Biraz əvvəl demişdiniz ki, protezlə bağlı praktika deyəsən keçirsiniz. Bununla bağlı zəhmət olmasa siz başqalarına kömək etmək məqsədi iləmi, yoxsa özünüz öyrənmək istəyirsiniz protezlə bağlı daha ətraflı, yoxsa gələcəkdə bəlkə nəyisə ixtira etmək istəyirsiniz? Bununla bağlı biraz ətraflı deyərdiniz. Özümə çox maraqlıdır. İlk öncə özümü çox həqiqətən bir, yəni belə deyim də, Allahın yaratdığının bənzərini də düzəldib insanlara yeritməyə çalışırlar, belə deyim. Və çox maraqlı gəlir ki, o necə ilk öncə istehsal olunur, necə istifadə olunur. Hətta mən yeriməyi belə həmin o protez mərkəzində öyrənmişəm. Yəni ilk addımlarımı da deməyim, mən təxminən protez taxıldıqdan bir 6-8 ay asalarla gəzmişəm ki, yıxıla bilərəm və yaxud da nəsə də bir qorxum var idi içimdə. Həmin o protez mərkəzindən tanış olduqdan sonra onlar mənə öyrətdi, yəni yeriməyi, çox sağ olsunlar texniklər. Həmin yəni öyrətdikdən sonra da mənə təklif etdilər ki, bəlkə burada qalıb da maraqlıdır sənə. Bəlkə qalıb burada iş deməyək, tam olaraq praktika görəsən. Yəni özümə maraqlı olduğu üçün. Təslim olmamaq üçün gücü hardan tapırsınız? Allahdan. Yəni Allah sevgisindən, Allah inamından. Yəni həqiqətən bu dünyada hər şeyin Allah kontrol etməsini insanlara belə Allah danışdırır. Yəni düşünün ki, Quranda qeyd olunur ki, qolmuş tamam səni sınırıq. Hər düşən bir yarpaqdan belə Allahın xəbəri var. Yəni ona görə də mən bu dünyanın yalan olduğunu sonsuz inşallah ki cənnətdə, cəhənnəmdə və yaxud da Allah nə nəsib edərsə. Yəni bu dünya sadəcə o biri dünyada sonsuz yaşamaq üçün gəldiyimizi, hər şey Allahın əlində olduğunu düşünərəkdən yəni belə güc tapıram. Öz hekayənizi sosial şəbəkələrdə açıq şəkildə paylaşmağa necə qərar verdiniz və insanların reaksiyası mənə maraqlıdır ki, onlar müsbətmi, mənfi necə reaksiya verirlər buna?
İlk öncə ətrafımızdakı tanış insanlardan deyim ki, məsələn mənə deyirdilər ki, şalvar geyin hər zaman. Yəni bu ayağı göstərməyə nə ehtiyac var? Şalvar geyin. Yəni çox insan bunu deyirdi, fərq eləmir tanışlar. Və ya da tanımadığım insanlar hətta yəni avtobusda yaxınlaşıb deyirdilər. Yəni bu mən də onlara belə deyim də, qısacası nə əsəbləşmirdim, nə depressiyaya düşmürdüm ki, yəni ona sözü deyirsiniz. Mən qısacası başa salırdım ki, bu ayaq sonsuza dək məndədir, ömrümün sonuna dək məndədir. Mən bu ayağı zaten yeriyəndə hiss olunur. Yəni zaten yeriyəndə hiss olunur ki, ayağımda bir problem var. Yəni mən bu ayağı nə qədər gizlədə bilərəm? Maksimum gizlətdim 1 il, 2 il. Yəni hazır Allah verən gözəl bir nemətdir. Mən niyə də bunu göstərib insanlara motivasiya olmayım deyə düşündüm. Instagrama gəldikdə isə ilk öncə bizim tanışlar var idi. Kirayə geyimlər mağazası açmışdılar. Onlar ayağıma görə daha çox maraq olsun deyə təklif etdilər ki, geyimləri nümayiş elətdir. Nümayiş etdikdən sonra xəbər saytları məndən müsahibə götürmək istədilər. Ondan sonra yəni ilk xəbər saytında gördüyüm kommentariyalar insanlar necə güclü qızdır, halaldır. Yəni maşallah Allah şəfa versin də. Çox gözəl sözlər, çox müsbət rəylər gördüm. Və düşündüm ki, niyə də Instagramı açıb kütləni böyüdüb tanınmış olmayım. İnşallah ki, o yolda da irəliləyirəm. Bugün gündəlik həyatda hansı çətinliklərlə üzləşirsiniz? Hal-hazırda öz həyatımda heç bir çətinliklə üzləşmirəm, çox şükür ki. Sadəcə bəzən metrolarda, məsələn, o pilləkənlər biraz çətinlik çəkirəm. Hətta oxuduğum yerdə də 5-ci mərtəbədə idi də bizim sinifimiz, belə deyim. Hər gün o 5-ci mərtəbəni düşürdüm, qalxırdım. Yəni təəssüf ki, lift yox idi. Yəni istərdim ki, əlillər üçün çox əlverişli bir şərait yaradılsın. Hətta mən bəzən böyük bir yol olanda keçid qoyulur da, bəzən pilləkənə düşməyə yəni düşünürəm ki, ərinirəm ki, o boyda pilləkən, çünki tək-tək düşürəm deyə mənim üçün çox çətin olur. Məcbur olub o yekə yolu piyada keçmə məcburiyyətində qalıram və bu da mənim riskimi artırır ki, bəzən görürsüz şalvarda oluram. Yol keçəndə şoferlər siqnallayır ki, keç də, yəni keç gözləməyək səni. Amma yəni mən heç kəsi də qınamıram, çünki şalvarda olduğum üçün görsənmir ki, mən ayağım protez olduğunu. Protez olduğunu görsənsə belə, yəni ən azından əlillər üçün bir lift qoyulsa, keçiddən biz də istifadə edə bilərik deyə düşünürəm. Hazırda müalicəniz davam edir. Bu mərhələdə hansı dəstəyə ehtiyacınız var və insanlar sizə necə kömək edə bilər? Bəli, hazırda müalicəm davam edir. Müxtəlif yerlərdə metastaslarım var. Hal-hazırda təbii ki, ilk başda mənəvi dəstəyə, ikincisi isə maddi dəstəyə ehtiyacım var. Həkim 2 dənə belə deyim də immunoterapi və akıllı ilac mənə qeyd edibdir. Onların da bir aylıq təxminən 5700 manatdır. Yəni hətta mən bunu müayinəsiz və qan pulsuzu deyirəm. Sadəcə dərmanların pulu 5700 manatdır. İnşallah ki, bu barədə də Instagramda paylaşım edirəm və insanlarımıza çox güvənirəm. Çox sağ olsunlar. Həqiqətən çox dəstək olunur mənə. Yəni mənim üçün çox dəstək olunması, paylaşılması belə çox böyük motivasiyadır. Çox sevinirəm həqiqətən. İnsanlarımızın bu qədər gözəl qəlbli niyyətli olması məni çox sevindirir. Bu gün sizə güc və xoşbəxtlik verən nədir və nə barədə xəyal qurursunuz və hazırda çətin dövrü yaşayan insanlara nə demək istərdiniz? Xəyallarım ilk öncə inşallah mən bu xəstəliyi də sağaldıqdan sonra xərçəng xəstələrinə, əlillərə, yəni özümün gücüm çatdığı qədər maddi dəstək, mənəvi dəstək olmaqdır. Yəni bunu çox istəyirəm həqiqətən. İnsanlara dəstək olmaq, motivasiya olmaq, nəinki xərçəng xəstələri və yaxud da əlillər, normal insanlara belə motivasiya olmaq mənim üçün çox özümə də motivasiya olur ki, insanlar məndən motivasiya olur baxaraq, yəni çox qürurlanıram. Təbii ki, inşallah ki, Allahın izni ilə hər şeydəki Allah dediyi kimi olsun. Əlavə olaraq belə xəyal, yəni gələcəklə bağlı bir plan qurmağı sevirəm. Bu müsahibədən sonra insanların sizi necə görməsini və yadda saxlamasını istərdiniz? İnsanların məni motivasiyalı, güclü, hər şeyə rəğmən yenə də dimdik ayaqlarının üstündə dura bilən, dəmir qadın olaraq yəni xatırlamaları mənim üçün çox böyük mənəvi dəstək olur. Xədicə, çox sağ olun. Sizi tanımaq çox xoş oldu mənə. Mən sizi çox pozitiv, belə sanki nur saçan,
gələcəyə böyük ümidləri olan, istedadlı bir gənc xanım kimi görürəm və sizə uğurlar arzu edirəm. Siz hər şeyin üstündən gələrsiniz. Çox təşəkkür edirəm. Mən də çox xoş oldu sizin kimi gözəl xanımla tanış olmaq. Çox sağ olun. Çox sağ olun.